abunə ol. Bərdədə yol nəqliyyat hadisəsi baş verib. Oxazın bölgə müxbiri xəbər verir ki, hadisə Yevlax-Bəhramtəpə yolunun Alpoud kəndi ərazisindən keçən hissəsində baş verib. Belə ki, Vaz 21011 markalı maşınla Niva toqquşub. Nəticədə rayonun Ləki kənd sakini 1951-ci il təvəllüdlü Qarayev Vəkil Rəsuloğlu müxtəlif bədən xəsarətləri alıb. O, xəstəxanaya çatdırılıb. Fakt araşdırılır.